Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. 1 kilometrliyimizdəki təhlükə. Bu dəfə ruslar atacaq. Ermənistanın Ağepar kəndində Rusiyanın hərbi bazasının yaradılacağı deyilir. Bir müddətdir ki, sözü gedən kənddə rusların da iştirakı ilə tikinti işləri aparılır. Ağepar kəndi Azərbaycanın Tovuz rayonundakı Əlibəyli kəndinin 1 kilometrliyində yerləşir. Hatırladaq ki, sərhədin bu hissəsində Azərbaycan-Ermənistan toqquşmaları 2020-ci ilin iyulunda baş verib. Yeni Sabah az xəbər verir ki, məsələ ilə bağlı millət vəkili Arzu Nağıyev Bakı Post az açıqlama verib. Millət vəkilinin şərhinə görə Ermənistan daxilində bazanın yer dəyişməsi bizim üçün böyük miqyaslı əhəmiyyət kəsb etmir. Ermənistan ərazisində Rusiya bazalarının yaradılması kütləvi informasiya vasitələrində tez-tez tirajlanır. Məlumdur ki, Ermənistanın istər Türkiyə, istərsə də İran tərəfdən sərhədləri Rusiya qoşunları tərəfindən qorunur və çox güman ki, Azərbaycanla sərhəddə Rusiya qoruyacaq. Dislokasiya yerinin dəyişməsi yaxud hansısa bazanın ora çəkilməsi zənnimcə dövlət sərhədinin qorunması ilə əlaqəlidir. Çünki bu ərazi də dövlət sərhədidir. Məhz buna görə sərhədin bu hissəsində Rusiyanın hərbi hissəsinin yerləşməsi mümkündür. Digər tərəfdən bu məsələ Azərbaycanı qorxutmur. Məlumdur ki, orada daim ermənilərin və ya digər havadarların hərbi qurumları olub. Azərbaycan ordusu da öz işini mükəmməl sürətdə həyata keçirib, bütün yüksəklikləri nəzarət alıb. Ağepar ərazisində hansı qoşunların yığılması təhlükəsizliyimizi təhdid etsə, istənilən təhlükənin qarşısını almağa biz, yəni Azərbaycan ordusunun hərbçiləri qadirdir. Azərbaycan ordusu öz işini görməkdədir. Adekvat olaraq biz də öz sərhədimizi bərkidəcəyik, çünki həmin ərazidə hərbimizin güclənməsi böyük əhəmiyyət kəsb edir. Qeyd etmək yerinə düşər ki, 1988-ci ildən bugünə kimi bu ərazilərdə xalqla ordunun vəhdəti olduğunun şahidi olmuşuq. Xankəndiyə qəfil hücum. Politoloqdan Azərbaycan məhz buna hazırlaşır açıqlaması. Son zamanlar Ermənistanla Azərbaycan arasında sülh anlaşması regional əməkdaşlıq mövzusunda tanınmış analitiklərin proqnoz və gözləntiləri müsbət deyil. Çoxluq hesab edir ki, rəsmi İrəvan-Bakı ilə sülh razılaşmasının əldə edilməsi prosesinə məhəl qoymayacaq və Azərbaycanla Ermənistan arasında yeni münaqişə yaranacaq. Bununla bağlı sferə azı açıqlama verən politoloq Əli Musa İbrahimov deyib ki, Ermənistanın Azərbaycan və Türkiyə ilə münasibətdə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməkdən boyun qaçırması daha aydın nəzərə çarpmağa başlayıb və bu ölkə yenidən 30 il geri qayıdaraq əvvəllər olduğu kimi danışıq aparmaq xatirinə müzakirə taktikası sərgiləyir. Digər tərəfdən Avropa İttifaqı rəsmiləri Rusiya hakimiyyət orqanları Türkiyə və Azərbaycan dövlət rəhbərləri ilə danışıqlar masası arxasında oturaraq müzakirə aparmaq fonu yaradıb, danışıqlar masası arxasında əldə olunan razılaşmaların həyata keçirilməsi üçün əngəllər yaradır. Nümunə olaraq Paşinyanın Türkiyə və Azərbaycanla quru sərhədlərinin açılmasına hazır olmaları haqda bəyanat verdiyi halda Kəlbəcərdə ordumuzun mövqelərinin atəşə tutulmasını göstərə bilərik. Azərbaycanla sülh müqaviləsinin imzalanması perspektivinə gəldikdə isə Ermənistan bütün vasitələrlə ona mane olmağa çalışır. Hadisələr və erməni tərəfinin indi tutduğu mövqe onların sülh müqaviləsi imzalanmasında maraqlı olmadığını sübut edir. Belə olan halda İrəvandan xoşməram haqqında mütəmadi verilən bəyanatların əksinə olaraq onların digər məsələlərdə də destruktiv rol oynadıqlarını görürük. Müsahibimiz bildirib ki, ermənilər delimitasiya və demarkasiya nəqliyyat dəhlizinin açılması və nəhayət sülh müqaviləsinin imzalanmasını maksimum uzatmağa çalışırlar. Onların düşüncələrinə görə zaman xeyirliyinə işləyir və yaxın gələcəkdə özləri üçün daha əlverişli şərait əldə edəcəklər. Bu taktika məlum olduğu kimi erməni siyasətçilərinin son 30 ildə yeritdikləri danışıqların aparılması taktikası ilə üst-üstə düşür. Əvvəllər də onlar özləri üçün daha əlverişli zaman gözləntisində idilər. 44 günlük müharibəyə rəğmən hələ də nəticə çıxarmayıblar. Heç şübhəsiz Azərbaycan-Ermənistanın hər danışıq prosesindən sonra ortaya atdığı hoqqabazlıqlara daha 30 il vaxt sərf etmək niyyətində deyil. Son hadisələr və aparılan danışıqlarsa Bakının qısa vaxtda Xankəndini qanunsuz erməni silahlı birləşmələrindən təmizləməsi istiqamətində tədbirləri həyata keçirmək fikrində olduğundan xəbər verir. Azərbaycan dünya liderləri ilə ermənilərin danışıqlar prosesini pozmaları haqqında müzakirələr aparır. Bu müzakirələrin sonunda hərbi əməliyyatların başlanması gözləniləndi. Amma düşünürəm ki, bu əməliyyatlar geniş miqyaslı Azərbaycan-Ermənistan müharibəsi şəklində olmayacaq. Böyük ehtimalla Ermənistan Azərbaycanın həyata keçirəcəyi antiterror əməliyyatlarına ciddi müqavimət göstərməyə cəhd etməyəcək. Çünki əvvəlki müharibədə olduğu kimi biz öz təhlükəsizliyimizə təhdid yaradan və torpağımızda yuva qurmuş terrorçulara qarşı mübarizə aparacağıq. Xocavənddə yeni hərbi hissə istifadəyə verildi.
Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Nazirliyin digər rəhbər heyəti və Xocavənd rayon icra hakimiyyətinin başçısı Eyvaz Hüseynov Qurban Bayramı günündə Xocavənd rayonu ərazisində yeni istifadəyə verilmiş hərbi hissənin açılışını edib. Bu barədə Sferi Azə Müdafiə Nazirliyindən məlumat verilib. Döyüş hazırlığının və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin məişət şəraitinin təmin edilməsi məqsədi ilə inşa edilmiş hərbi şəhərcik ərazisindəki qərargah, yeməkxana, tibb məntəqəsi, əsgər yataqxanası, avtomobil parkı, müxtəlif təyinatlı anbarlar, eləcə də digər infrastruktur obyektlərinə baxış keçirilib. Müdafiə Nazirinə məruzə edilib ki, bütün xidməti otaqlar, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Hərbi hissəyə baxış keçirildikdən sonra Müdafiə Naziri şəxsi heyətin xidməti və məişət şəraitinin daha da yaxşılaşdırılması istiqamətində müvafiq tapşırıqlar verib. Sonra Qurban Bayramı münasibəti ilə şəxsi heyət üçün konsert proqramı təşkil edilib. Şəxsi heyət qarşısında çıxış edən General Polkovnik Həsənov Ali Baş Komandanın Kəlbəcərdə yeni komanda hərbi hissəsinin açılışı zamanı Azərbaycan ordusuna bir daha yüksək qiymət verdiyini diqqətə çatdırıb. Ölkə rəhbərliyi tərəfindən göstərilən etimadın doğrudulması üçün üzərimizə düşən bütün vəzifələrin layiqincə yerinə yetirilməsinin vacibliyini qeyd edən nazir şəxsi heyəti yeni hərbi hissənin istifadəyə verilməsi və Qurban Bayramı münasibəti ilə təbrik edib onları xidmətlərində uğurlar arzulayıb. Hər il olduğu kimi bu ildə şəxsi heyət üçün qurbanlıqlar kəsilib. Sonda Müdafiə Naziri General Polkovnik Həsənov Xocavənd rayon icra hakimiyyətinin başçısı Hüseynovla birgə hərbi hissənin ərazisində ordu və xalq birliyinin göstəricisi kimi həmişəyaşıl uzun ömürlü ağaclar əkiblər. Türkiyənin Minbiç və Tel Rifat'dakı mümkün əməliyyatlarına qarşı ABŞ-dan təhlükəsizlik zəmanəti istəyən PKK-YPG gözlənilən dəstəyi ala bilməyib. Amerikalılar Kürd müttəfiqlərinə geri çəkilmə işarəsi veriblər. Konkret AZ xəbər verir ki, bu barədə informasiyanı Türkiyə mətbuatı yayıb. Mənbə yazır ki, Erdoğan Suriya əməliyyatı ilə bağlı növbəti qələbəsini qazanıb, baxmayaraq ki, onun uğur qazanacağına çox az adam inanırdı. Madriddə keçirilən NATO sammitində Finlandiya və İsveçin bu quruma qoşulmaq barədə Türkiyə liderinin ildırım sürəti ilə razılığı indi hər kəsə aydındır. Madriddə o özü üçün əsas şeyi eşidib. Türkiyə iki yeni üzvlə bağlı etirazını aradan qaldırmaq üçün Şimali Atlantika Alyansının neytrallığını alacaq, Suriya-Türkiyə sərhədi boyunca 30 kilometrlik təhlükəsizlik zonası yaradacaq. Ankaranın Tehranı casus qalmaqalında ələ keçirməsi NATO-nu məcbur edib ki, Türkiyənin Suriyada qanuni özünü müdafiə haqqını tanısın və əməliyyata başlamasına icazə versin. Yeri gəlmişkən, ABŞ-ın Türkiyə qarşısında öhdəliklərini yerinə yetirməsi nadir haldır. Baxmayaraq ki, burada Baydenə deyil, Madriddən sonra Türkiyəyə uçan və orada Erdoğanın Milli Təhlükəsizlik Müşaviri İbrahim Kalınla görüşən senator Lindsey Graham'a təşəkkür etmək lazımdır. Və sonra o bir meteor kimi İraq Kürdistanı üzərində uçub burada Türkiyənin qarşıdan gələn əməliyyatı ilə bağlı mövqelərini aydınlaşdırıb. Üstəlik, Ərbildə ona Türkiyənin hərəkətlərinin tam dəstəklənəcəyi bildirilib. O, həmçinin Suriyadakı Kürd anklavlarına səfər edib və orada General John Brennan'la birlikdə Hasake çölündə yerləşən hərbi bazada PKK-YPG üzvləri ilə görüşüb. Toplantıda PKK pidadından YPG-nin baş komandanı Mazlum Kobani iştirak edib. Bu danışıqlarla eyni vaxtda Amerika nümayəndə heyətinin digər bir hissəsi Kobani və Mənbicdə PKK üzvləri ilə görüşüb. Amerikalılar Kürdlərə Türkiyə ordusu və Suriye milli ordusunun bölmələri ilə açıq-aşkar məğlubiyyətə uğrayacaq toqquşmalara girməməyə və qan tökülməməsi üçün Mənbic və Tel Rifatı tərk edərək Fəratın şərqindəki PKK-YPG-nin nəzarətində olan ərazilərə çəkilməyə inandırıblar. Amma Kürdlər Amerikanın bu təklifindən imtina edib və yerli əhalinin Türk əməliyyatına qarşı səfərbərliyini elan edib.